əsl zərgərdən, sözün qiymətini qanandan soruş. Vətən həsrətini, el həsrətini, qərib qürbət eldə qalandan soruş. Geyinmə əyninə hər yetən donu, onsuz da görünmür həyatın sonu. Hicranın, həsrətin nə olduğunu, gözləri yollarda qalandan soruş. Doğrult ata-ana vəsiyyətini, onlar çəkib sənin əziyyətini. Ulu babaların nəsiyyətini, dolan gəl xəlvəti imandan soruş. Vətən həsrətini, el həsrətini, qərib qürbət eldə qalandan soruş. Salam, hörmətli tamaşaçılarımız. Bugünkü verilişimizi özü vətəndən uzaqda, qəriblikdə yaşasa da, ürəyi bizimlə olan, ruhu bizimlə olan bir şairə xanıma, Sədaqət Dilqəm qızına həsr etmişik. Bugün qızlarımız ancaq onun yaradıcılığına müraciət ediblər. Thank you.
Deyərlər gec gəldin sədaqət öldü. Ay deyərlər gec gəldin sədaqət öldü. Fayda yox ah çəkir anama mən. Elə biz Sədaqət xanımın Aşıq Pəri qızlarına həsr etdiyi bir şeiri səsləndirmək istəyirəm. Yığıb ətrafına neçə sonanı, neçə saz çalanı, şeir qananı, saz söz dünyasında şam tək yananı, məclislər məclisi, pəri incisi. Tellər mizrabatda yaya bənziyir, səsi zümzüməli çaya bənziyir. Bir vətən sədalı haya bənziyir, məclislər məclisi, pəri incisi. Olubdur gül eşqi, bülbül bəstəsi, Qarabağ, Zəngəzur, Göyçə naləsi, neçə ürəklərin ünü, naləsi, məclislər məclisi, pəri incisi. Himninə dayaqdı uta qoşması, neçə qıfıl bəndi, neçə açması. Var anama bənzər, layla çalması, pərilər məclisi, pəri incisi. Pərvanə qoparıb can verdi candan, bir pənah istədi ruhu cahandan. Köməyiniz olsun ulu yaradan, pərilər məclisi, pəri incisi. Sədaqət qəribdir, elini istər, dinim imanımdır, borçalım deyər, ruhunu saz sözlə yurduna döndər, pərilər məclisi, pəri incisi, pərilər məclisi, pəri incisi. Hər qayğımı çəkənimsən, dərdə dərman bükənimsən, ümidə nur əkənimsən, tanrı qədər yarsan anam, nə yaxşı ki varsan anam. Vətən sənin adın oldu, həyat səninlə doğuldu. Sevincin ürəyimə doldu, tanrı qədər yarsan anam, nə yaxşı ki varsan anam. Thank you.
Qəlbimin yarası qopdu, qanladı. Bu kövrək ürəyim sınmış aynadı. Xəyallar qoynunda üzürəm sənsiz. Yaman, yaman darıxmışam, ay anam, sənsiz. Taley nə verdisə götürdüm onu. Qaraya büründü bəxtimin donu. Beləcə ötəcək ömrümün sonu. Məğrur uca dağam dumansız, çənsiz. Yaman, yaman darıxmışam, ay anam, sənsiz. Bu dərdi kədəri mən necə alım? Gündə neçə kərə dəyişir halım? Boğur təsəllimi, boğur xəyalın. Yaralı bir quşam, həm susuz, dənsiz. Yaman, yaman darıxmışam, ay anam, sənsiz. Yolun dolayıdır uzaqdan uzaq, əllərim əlinə heç çatmayaraq, o soyuq məzarına olaydım qonaq, tək onda olmazdım tənha, kimsəsiz. Yaman, yaman darıxmışam, ay anam, sənsiz. Səsim sənə çatmır, hardasan harda, dilarəni qoydun çətində, darda, nə rahat yatırsan o dar məzarda, bu geniş dünyamda qalmazdım mənsiz. Yaman, yaman darıxmışam, ay anam, sənsiz. Taleyin yolları ayırdı bizi, ağlatdı ömürlük hər ikimizi. Əlvida söyləyən acı dilimizi kəsəydin ilahi, eyləyəydin la, mən idim, yoxsa ki, səndin günahkar. Əzablı yollardan keçə bilmədik, yaxşıdan yamanı seçə bilmədik, vüsal şərbətini içə bilmədik, gözümüzdə ayrılıq, yaşı parıldı, mən idim, günahkar, səndin günahkar. Ayrıldıq səninlə qovuşmadan biz, bizim tək ağladı, çağladı dəniz. Qalmısan sən mənsiz, mən də ki sənsiz. Peşmanlıq həsrəti bizimlə yaşar, mən idim, yoxsa ki səndin günahkar. Giləyli nəzərlə nə üçün, nədən, baxıb ötüşürük biz yolda hərdən. Soraq ötüb keçən xatirələrdən, bu yolda kim haqlı? Kimdir günahkar? Dilarə mi günahkar? Sən mi günahkar?
başına dolanım Sədaqət xanım. Yadına borçalı vətən mi düşüb? Qürbət acısını çəkməkdən gülüm, saçına vədəsiz dedən mi düşüb? İnsaf et, yaramı gəl sənə az qanat. Dərdi şərbət eylə, biraz şəkər qat. Arifi əzəldən yandıran həyat, sənə də mənim tək sitəm mi düşüb? Kəmandar avazı Əmrahın teli, əyri qarın qarı, Sərxanın gülü, ağlağan yaylağı baş kesiteli, dağların başında dedəm mi düşüb? Yadına butalı vətən mi düşüb, vətən mi düşüb? Darıxdım canım butam, borçalım qanım butam. Dərdləri dərd əlindən, mən necə danım butam? Vaxtsız payız olmuşam, saralmışam, solmuşam. Bulutlar yalan olub, onlardan çox dolmuşam. Elimdən uzaqlarda yönü qışa sazağam. İntizardan, güleydən hələ çox yazacağam. Qəddimi əyir kədər, dayaq olmur taqətə. Bəxt yazan olmadı bu qərib sədaqətə. Thank you.
Sədaqət xanım deyir ki, çəməni quruyub, gülü quruyub, sinəmdə sözlərin söz dağı qalıb. Gövhəri quruyub, ləli quruyub, xəyalı gözümdə göz dağı qalıb. O sözlər eşqimi bəyan edərdi, sevinci sevgiyə həyan edərdi. İşti görüşləri əyan edərdi, təmizcə qəlbimiyə qəm xalı salıb. Söz şəkər yemişdi, baldan bal idi, qartal qanatlı idi, şahin adlı idi. Məzəsi çox idi, çox maraqlı idi. İndi ilan olub, dilimdən çalıb. Sədaqət xanım da mənim kimi qərib olduğu üçün bu şeiri onun ünvanına deyirəm. Mən qəriblər qəribiyəm, unutmasın elim məni. Bülbül idim, xəstə düşdüm, atıb getdi gülüm məni. Bulud məni qaraladı, dolu töküb yaraladı. Bir dağ idim, paraladı gür daşqının selim məni. İçin-için nalə çəkdim, gözlərimdən leysan töktüm. Həzin layla deyəcəkdim, xar eylədi dilim məni. Naibədir sədaqətli, gecə-gündüz ibadətli, qorxuram vətən həsrətli, alıb gedə ölüm məni.
Sevsəm də səhəri, al gündüzləri, verməz gecələrin birin yüzləri. Gəzirəm gecələr yaşıl düzləri, vətən, yuxularda görürəm səni. Hər gecə bulaqlar yuxuma girir, gəzdiyim yaylaqlar yuxuma girir, obalar, oymaqlar yuxuma girir, vətən, yuxularda görürəm səni. Doğma kənd kəsəyi gəzirəm bir-bir, qoyun, quzu, yamaçlarda mələmir, köhlən atlar dırnaq döyüb kişnəmir, vətən, yuxularda görürəm səni. Yasın da, toyun da yuxuma girir, bir damla suyun da yuxuma girir, yuxular ruhuma rahatlıq verir, vətən, yuxularda görürəm səni. Düşmən tapdağında qalsa da yenə, xırdaca daşın da əzizdir mənə, yuxular çin ola, qovuşam sənə, vətən, yuxularda görürəm səni, vətən, yuxularda görürəm səni. Baxdıqca yadlaşan yara, yoldaşa, biganə dolanan dosta, tanışa, baxdıqca yuvası dağılmış quşa gəlir öz taleyim gözüm önünə. Hardasa bir sınmış budaq görüncə, budaqdan ayrılmış yarpaq görüncə, ağlayan, sızlayan bulaq görüncə gəlir öz taleyim gözüm önünə. Bulutla örtülmüş aya baxanda, məcrası dəyişmiş çaya baxanda, çiliklənmiş bir aynaya baxanda gəlir öz taleyim gözüm önünə. Tamellayam, ha vuruşdum, çalışdım, odla qarşılaşdım, yandım, alışdım, taleyindən, küsənlərdən danışdım, gəldi öz taleyim gözüm önünə.
sədaqətin olsun kimə. Sədaqətin olsun kimə. Bən dolubdur bir cəhimə, bir cəhimə, bir cəhimə qadanım. Namərd oyuqluyurub sinəmə, namərd oyuqluyurub sinəmə, saldı məni dilə dinə, üzdü məni ey bilə bilə, bilə bilə, bilə bilə. Ayrılık yolumu yaman kəsibdi. Dumanlı yollarda çaşdım ay illər. Dağlardan ötəri elə təşnəyə, maranda həsrətdən biçdim ay illər. Bir ömür yaşadıq, haylı, haraylı. Yurdumu itirib oldum bu taylı. Çilələr çəkmişəm, gör neçə saylı. Dərdi şərbət kimi içdim ay illər. Pərvanəyəm, bağrım yandı, söz dedim. Ürəyimə bir azca da döz dedim. Mən oradan köçəndə gözəl qız idim. Bir görün, bir görün nə günə düşdüm ay illər. Bir görün nə günə düşdüm ay illər. Özümlə qürbətə gətirdiyim bu həsrət, hicran, qubar, bir də ahuzar. Vətəndə eşqimi qoyub gəlmişəm, itmiş sevincimi könlüm arzular. Gəh üsyan edirəm, gəh ahəstəyəm, dərd üstə köklənmiş qəmli bəstəyəm. Vətən sayıqlayan qərib xəstəyəm, intizar əlindən ürəyim sızlar. Deyirlər vətənə təzə bar gəlib, mənsiz çox darıxır gülüm, çiçəyim, ən gözəl dünənim orada qalıb. İndi qəribliqdir acı gerçəyim, qəriblik məhbusluq kimi çətindir. Gözlərim yol çəkər, yolda bəxt arar, sədaqət vətənsiz səfil yetimdir. Yetimlər hər zaman ana axtarar. Qurban olun torpağına, daşına, yollarında bitən gəndəlaşına. Mən aşiqəm sənin hər qarışına, uşaqlığım səndə qalıb əkəndim, fikrim məni bəndə salıb əkəndim. Səndən uzaq olmaq mənə dərd olub, ayrılıqdan hər rəngim saralıb, solub, bulud kimi gəh boşalıb, gəh dolub, ağlayıram hönkür-hönkür əkəndim, ürəyimə kədər çökür əkəndim. Qızlarının bu dünyada tayı yox, qaşı qara, gözü qara, kifri yox. Elçi düşən igidlərin sayı çox, qızlarını vermə yada kəndim, fürsətini vermə bada kəndim. Bağlarında bitən gülün olaydım, bülbül olub güllərinə qonaydım. Qərib-qərib haray çəkən sonaydım, ürəyimdən yaralandım kəndim, elimizdən aralandım kəndim. Çay belinə gümüş kəmər taxıbdır, ay kəmərə kəhrəbə qar salıbdır. Təbrizənin səndə gözü qalıbdır, sarı qaşlı kəmər belli makənnim, məndən uzaq düşüb belli makənnim. Hem düşkün sen, ümit durum ekensen.
yaxşı ki varsa qanım, qanı qədər yarsanam, nə yaxşı ki varsa qanım. Qismətin yad illəri aparıb çıxardığı Sədaqət Dilqəm qızı cismən qəriblikdə olsa da ruhən bizə bağlıdır. Fikirləri, xəyalları hər zaman vətənlə döyünür. Qəlbi poeziyamızın sevgi qoxuyan aləmində bərqərardır. O nə yazırsa, yazdıqları vətənə sevgidən doğur. Ona görə də onun yazdıqları oxucuları özünə çəkir və onun poeziyasının ruhuna kökləyir. Pərvanə xanıma təşəkkür edirəm ona görə ki, hər zaman narahatdır, axtarışdadır. Yaradıcı xanımları axtarır, üzərə çıxarır. Onun əməyi göz qabağındadır. Minnətdaram. Vətən adlı bir nemətin öz zövqü, öz səfası var. Sərt qışının öz aləmi, yazının öz havası var. Ağrılara məlhəm olar. Yaralara dərman olar, ömrə günə loğman olar, hər dərdin min dəvası var. Can qurbandır torpağına, aranına, yaylağına, gəlsən cənnət bulağına, suyunun da şəfası var. Qürbət elin dadı duzu, ay sədaqət, tutmaz bizi. Güllü Eldar, sözün düzü, hər quşun öz yuvası var. Əziz tamaşaçılar, mən çox arzu edirəm ki, hər birinizin evində, elimizdə, obamızda hər zaman toy nişan olsun və gördüyünüz bu bir-birindən gözəl yaraşıqlı pəri incilərdə sizin övladların xeyir işində iştirak eləsin və bizim qızlarımız Aşıq Pəri qızlarının xına yaxdı qrupu çox arz edərdi ki, sizin qızların xınasını aparsın, inşallah. Beləliklə, qərib qürbət eldə yaşayan bir şairəmizə həsr etdiyimiz bir verilişin sonuna yaxınlaşırıq. Və Sədaqət xanıma üzümü tutub deyirəm ki, tez ucalma, tez ucalan tez deyinər, tez parlama, tez parlayan tez də sönər. Sən şölə sas günəş kimi nizam nizam, İlahidən yaranıbdır bu intizam. Alov kimi alışma sən, çox sürətlə parlamağa çalışma sən. Qızıl kimi azca-azca parla ki, sən sönməyəsən. Ucalanda pillə-pillə elə ucal, ucalıqdan emməyəsən, emməyəsən. Sağ olun, sağlıqla qalın.